Salam, xoş gördük hərbinizə dəyərli izləyicilərim. Bu gün də sizlər üçün səhərdə yeməyə çox ləzzətli, yup yumuşaq, pambıq kimi və doyumlu mini börəklər hazırlayıram. Xəmir üçün 200 millil stəkan ölçüsü ilə 2 stəkan, yəni 400 millil ilıq süd götürürük. Üzərinə 200 millil, yəni 1 stəkan ilıq su əlavə edirik. Bura 1 xörək qaşığı dolu qurumaya, 2 xörək qaşığı şəkər tozu əlavə edib qarışdırırıq. Mayamız qarışdıqdan sonra üzərinə 120 milli, yəni stəkandan 2 barmaq aşağı duruyaq, qarğıdal yağı əlavə edirik. Azacıq qarışdırdıqdan sonra unumuzu əlavə edirik. İkincə də 3 stəkan un əlavə edirik, üzərinə də 1 xörək qaşığı duz əlavə edirik və yenidən qalan unumuzu da hissə-hissə əlavə edərək xəmrimizi başlayırıq yoğurmağa. İlk öncə biraz xəmir sıxıq olduğu üçün biraz qaşıqla qarışdırıram, daha sonra isə başlayıram xəmrimi əlimlə yoğurmağa. Ümumilikdə bu xəmir üçün 8 stəkandan 1 xörək qaşığı artıq un işlətdim. İstifadə etdiyim stəkan ölçümdə hər zaman qeyd edirəm, 200 millilik stəkan ölçüsüdür. Undan aslı olaraq ola bilər sizdə biraz az da un işlənə bilər. Ona görə unu hər zaman çalışın ki, hissə isə az az əlavə edin. Birdəfəlik əlavə etməyin. Gördüyünüz şəkildə yumşaq xəmir olur. Üzərinə və altına da azacıq un səpirəm, xəmrimin üzərini örtürəm və 1 saat qoyuram qalsın xəmrim mayalansın. Və budur 1 saat qaldıqdan sonra xəmrim çox gözəl mayalanıb. İlk növbədə biraz havasını alıram ki, xəmirdən maya qoxusu gəlməsin. Taxtamın üzərinə biraz un səpirəm, xəmrimi yerləşdirirəm. Bir qədər havasını aldıqdan sonra eyni bərabərdə olmaqla xəmrimi 8 hissəyə bölürəm. Kündələrin eyni bərabərdə olmasını istəyirsinizsə, onda tərəzidə çəkə bilərsiniz. Xəmrimi 8 yerə böldükdən sonra kündəliyirəm və ə, altına üzərinə azacuq un səpərək bir podnecə yerləşdirirəm. Ev temperaturunda bir 15 dəqiqə saxlayıram. 15 dəqiqə 20 dəqiqə arası. Bu qədər saxladıqdan sonra artıq başlayıb bir-bir yayacağam. Və 15-20 dəqiqə keçdikdən sonra kündələrimiz gördüyünüz kimi biraz aşşıb qalxıblar, kündəsini aldıqlar. Kündələrimizdən 4 dənəsini götürürük və ayrı-ayrılıqda üzərinə altına un səpərək yayırıq. Kündələrimizi də çox böyük yaymırıq. Hardasa 1.30-35 sm enliyində olmaqla 4 kündəmizi ilk öncə yayırıq. 4 kündəni yaydıqdan sonra bir kənarda üzərinə salfan örtərək gözlədirəm. Daha sonra isə başlayıb bunları yağlayaraq üst üstə yığacam. Burda mən 4 kündənin, yəni bir kəsmin hazırlanmasını sizlərə göstərəcəm. Digər 4 kündəni də eynən bu üsulla hazırlayacam. Çox bərəkətli bir reseptdir bu reseptlə ümumilikdə 4 list dolu mini börəklər alınır. Mən burada bir kəsimin hazırlanmasını sizlərə göstərirəm. Bir kəsimdə 4 gündədən ibarətdir. Demək 4 gündənin hazırlanmasını sizlərə göstərirəm. Digər 4 gündə isə hələ kənardadır. Demək yuxarların arasını yağlamaq üçün isə mən 300 qram kərə yağını əridib istifadə edirəm yuxuları yağlamaq üçün. Demək 4 gündəni yaydıqdan sonra yuxarların arasını yağlayaraq üst üstə qoyuruq və ən son 4-cü yuxanı da üzərinə yenə də yağlayırıq. Yağlayarkən çalışın ki, hər tərəfini eyni bərabərdə olmaqla yaxşıca bolca yağlayın. Və digər ikinci yuxanı da üzərinə qoyuruq və kənarlarını birləşdirəcək. Yuxarılarda qeyd etdiyim kimi 30-35 sm ölçüdə yaymışam, yəni çox iri yaymamışam, gördünüz kimi. İkinci yuxanımızı da yağladıqdan sonra üçüncü yuxanı da üzərinə qoyuruq və kənarlarını yenə də birləşdirib yağlayırıq. Mən bu cür reseptləri səhərdə daha çox bəyənirəm, çünki iftarda müxtəlif şorbalar olsun, yanında quru yeməklər olsun, yəni yeyilir. Sizlər də mənimlə razılaşarsınız ki, amma səhərdə süb vaxtı olduğu üçün hər şey yemək olmur. Amma bu cür pendirli, kəsmikli börəklər çox yaxşıdır səhər üçün. Bir stəkan şirin çayla içəndə gün boyu insan tox saxlayır ona görə mən də çalışıram ki, sizlərə bucır bir-birindən fərqli və ləzzətli reseptlər təqdim edim. Və 4 kündən yaxladıqdan sonra eynən qat-qat xəmirdə olduğu kimi gördüyünüz kimi bir üzünü qatladıq və həmin xəmirin üzərinə yenə də yağ vurduq, yenə də qatlıyıram. Bu üzünə də yağ vururam. Mütləq çalışın ki, yağlayın hər tərəfini və beləcə sonuncu dəfə də qatladıqdan sonra bir salafanın içərisinə yerləşdirirəm. Bunu buzluqda soyucunun adi gözündə yox, buzluğumda qoyuruq buzluqda qalsın və e, içlik olaraq da mən çəki ilə satılan duzsuz kəsmikdən istifadə edirəm. 400 qram kəsmikə yarım dəstə yuyulub e, suyu qurudulmuş və xırdaxarda doğranmış cəfərə əlavə edib qarışdırıram. Budur içliyimiz olur. Kəsmik əvəzinə az duzlu bəkpendirdən də istifadə edə bilərsiniz. Qeyd etdiyim kimi mən burada Bir kəsimin, yəni 4 gündənin hazırlanmasını sizlərə göstərdim. Demək ki, bu ilk xəmirimizdir. Dörd yoxamız, yayıb yağlayıb, qatladıqdan sonra bunu buzdluğa yerləşdirdim. Bunu buzdluğa yerləşdirdikdən sonra qalan 4 gündəmi də eyni üsulla onlar da yaydım, yağladım, qatladım, onu da buzdluğa yerləşdirdim. Demək ki, ikinci xəmiri 4 gündən hazırlayana kimi bu ilk hazırladığım demək buzdluqda qaldı. Hardasa bir 20-25 dəqiqə müddətində buzdluqda qaldıqdan sonra buzdluqdan götürürəm altına və üzərinə azcığı un səpərək, yayıram. Yayarkən gördünüz ki belə hava qabarcıqları olsa, onu bıçaqla ə, deşib çıxardın və demək, bir qədər yaydıqdan sonra baxıram ki, hansı üzü biraz nahamardsa, onu demək, içəriyə gətirirəm. Yəni hamar üzü altta qalsın və biraz nahamar üstdə belə içəridə qalmaq şərti ilə kvadrat formada yayıram və gördünüz şəkildə kəsirəm. Xəmir ikinci dəfə artıq iri ölçüdə yayılır. Mənim hazırladığım bürəklər mini bürəklər olduğu üçün mən bucür, yəni biraz kiçik ölçüdə kəsirəm. E, amma istəsəniz e, biraz iri alınsın, böyük ölçüdə alınsın, onda biraz böyükdə kəsə bilərsiniz və bunları kəsdikdən sonra içlik qoyarkən də mütləq çalışın yenə də xəmiri biraz əlinizlə bir qədər də nazilədin, yəni çox qalın xəmir olmasın. İçlikdən bir çay qaşığı dolu hər xəmirin orta hissəsinə əlavə edirəm. Bax görürsüz içliyi qoymamışdan öncə xəmiri biraz da əllə nazilədirəm və bir çay qaşığı içlikdən əlavə edirəm. Belə zərf formasında kənarlarını ortaya doğru gətirərək qıraqlarım. Bəlkə dəram da bu hissə alt hissədə qalır hamar üz üst hissədə qalır, amma büktüyümüz hissə alt hissədə qalmaq şərti ilə hamsına içliyi qoyub bükürəm. Demək, ki, bir kəsimlən, yəni bir xəmirdən 4 gündədən bizə 2 list börəklər alındı. Digər ikinci xəmirimdən də ondan da 2 list alınacaq. Ümumilikdə 4 list mini börəklər alınır bu reseptlə. Allah bu bir ay boyunca tutduğunuz orucuları, dualarınızı qəbul etsin. Sizlər də hazırlayın, inanıram ki çox bəyənəcəksiz. Çünki həqiqətən də möhtəşəm bir bişəndir. Çox ləzzətli, çox dadlı alınır. Bişərkən biraz azacı xırçılıqlığı olur, amma səhərə qalanda o qədər yumşaq, yumşalır ki, pambıq kimi yup yumşaq olur. İçərisində qat-qatlı olur, sanki qat-qat xəmirdir. Qatlar hamısı tək-tək bilinir. Bir də onda qeyd etdim ki, xəmiri buzduqdan götürdükdən sonra çalışın ki, biraz naziq yayın. Çox qalın yaymayın. Demək, bir kəsimi hazırladıqdan sonra bunları məsafəli şəkildə listimizə düzürük, üzərinə salofanla örtüb saata baxırıq, tam 30 dəqiqə müddətində listin çərsisində saxlayırıq ki, biraz da mayalansınlar. 30 dəqiqə listin çərsisində qaldıqdan sonra iki yumurtanın sarısına bir çay qaşığı süd və bir çay qaşığı da duru yağ əlavə edib yaxşı-yaxşı qarışdırıb üzərlərinə çəkirik. Yumurtağın üzərlərinə çəkdikdən sonra bıçaqla üzərlərindən beləcə cızıqlar atırıq və sobamızı da artıq yandırmışam. Mən öncədən isidilmiş 170-180 dərəcə arasında konveksiya rejimində 35 dəqiqə müddətində bişirdim, amma hər kəsin sobası müxtəlif olur, ona görə buna diqqət edin. Adi kiçik konveksiya sobalarda isə 190-200 dərəcə arasında bişirə bilərsiniz. Bişib hazır olduqdan sonra yarısını buzdoqda da dondura bilərsiniz. Və budur artıq mini börəklərimiz bişib hazır oldular. Gördüyünüz kimi üzəri altı xna kimi qıb qırmızı qızarıb. Bu cür olduqda sobadan götürürük. Tam 35 dəqiqə müddətində bişib hazır oldu. Bu da ikinci listimdə, ikinci listimdə artıq bişdi və soyumasını gözləyirik. Soyuduqdan sonra isə kəsib indi iç görünüşünü də sizlərə göstərəcəm. İlk sobadan çıxdıqda, soyuqda biraz azca xırçılıqlı kimi olur, amma səhərə qaldıqda isə inanın ki, pambıq kimi yup yumşaq yumşalır indidən hazırlayan hər kəsə nuş olsun deyirəm. Göz haqqınızı halal edin. E, videonu izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda öz təşəkkürümü bildirirəm. Sonda isə zəhmətə dəyər verib videonu bəyənmədən keçməyin. Sağ olun. Yeni videolarda görüşmək ümidilə. Allah hamanət olsun.